Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Bəli, Region Line efirdədir. Mən Mehman İlgamoğlu. Hər birinizi ürəkdən salamlayıram. Alqışlar rica eləyəcəm. Hər biriniz xoş gəlmisiniz. Çox maraqlı bir mövzunu müzakirə eləyəcəyik. Nədən danışacağıq? Belə sözü tez-tez işlədirik son zamanlar inteqrasiya. Avropaya inteqrasiya, dünyaya inteqrasiya. Bugünkü mövzumuz inteqrasiya mövzusu olacaq. Necə olmalıdır? Ümumiyyətlə bizə lazımdır mı? Bu haqda geniş danışacağıq. Qonaqlarımız var. Qonaqlarımızla sizi tanış eləyəcəm. Vardınca isə təbii ki, sujeti izləyəcəyik. Kimdir bugünkü qonaqlarımız? Nərgiz Xələf, Azərbaycan Gənclərinin Avropaya İnteqrasiya Təşkilatının sədri müavini. Alqışlar. İkinci qonağımız Lalə Babayev, Azərbaycan Gənclərinin Avropaya İnteqrasiya Təşkilatının İdarə Heyətinin üzvü. Və Cavid Ələmdar, ilahiyyatçı. Bir alqışlar da özünüz üçün gəlsin. Və ümid edirəm ki, çox maraqlı bir söhbət alınacaq. Biz əvvəldən bir qədər söhbət elədik Nərgiz xanımla, belə pıçıllaşırdıq. Dedi ki, mübahisə eləyəcəyik, yoxsa müzakirə eləyəcəyik. Nərgiz xanım, məncə müzakirə eləyəcəyik. Axı, mübahisəyə ehtiyac qalmayacaqdır. Çünki suallara aydınlıq gətirəcəyik. Elədir? Düşünürəm. Təbii ki, siz aydınlıq gətirəcəksiniz. Auditoriya, çox dəyərli auditoriyamız buradadır və onlarla da təbii ki, tanış eləyəcəm yeri gəldikdə sizi. Gəlin, sujeti izləyək. Yenidən davam eləyəcəyik. Avropanın 2001-ci ildən üzvü olan Azərbaycanda inteqrasiyanın əsas istiqamətini ümumi dəyərlərin, təmas nöqtələrinin müəyyənləşdirilməsi təşkil edir. Buraya həmçinin Avropa və dünya ilə ümumi iqtisadi, siyasi, elmi, informasiya, mədəniyyət, daxili və xarici təhlükəsizlik məkanlarının formalaşdırılması da bilavasitə daxildir. Avropa Birliyi ilə münasibətlərin hüquqi əsası 22 aprel 1996-cı ildə Lüksemburq şəhərində imzalanan tərəfdaşlıq və əməkdaşlıq sazişi ilə qoyulub. 17 yanvar 2001-ci ildə isə Avropa Şurası Nazirlər Komitəsinin keçirilən iclasında Azərbaycanın Avropa Şurasına tam hüquqlu üzvü qəbul edib. Azərbaycanın Avropa qonşuluq siyasətinə daxil etmək haqqında Avropa Şurasının 14 iyun 2004-cü il tarixli qərarı iki tərəflə əməkdaşlıqda irəliyə doğru mühüm addım olmuşdu. Son illər Azərbaycanla Avropa Birliyi arasında münasibətlər Şərq tərəfdaşlığı proqramı çərçivəsində tənzimlənir. Azərbaycan hazırda sözü gedən proqramda təmsil olunan 6 ölkədən biridir. Bundan başqa Şərq tərəfdaşlığı proqramının əsas məqsədlərindən biri Azərbaycan üçün viza rejiminin liberallaşması hesab edilir. İqtisadi sahədə əməkdaşlığın dərinləşdirilməsi və azad ticarət zonalarının yaradılması da proqramın əsas hədəfləri sırasındadır. Bütün bunlarla bərabər inteqrasiya prosesinin mənfi cəhətləri də var. İnteqrasiyanın subyekti olan dövlətlərin maraqları bəzən kəsişir. Bəzən birinin mənafeləri tam təmin olunduğu halda digərinkinin müəyyən qədər pozulur. İnteqrasiyanın ən mənfi tərəfi isə prosesə daxil olan subyektlərin mədəni və mənəvi dəyərlərinin pozulmasında özünü göstərir. Belə ki, dövlət qurulduğu andan, əsasən, bir milləti, milli mənəvi varlığı, adət-ənənəyə malik olan toplumu təmsil edir. Bu xalqların dili, dini, mədəniyyəti 100 illərlə formalaşıb, özünə məxsus fərqli çalarlar qazanır. Dərinləşən inteqrasiya şəraitində mədəniyyətlərin qarşılıqlı zənginləşməsi prosesi getsə də, bütövlükdə daha zəif, daha dayanıqsız olanlar aradan çıxır və özünün varlığını itirir. Xüsusilə bu məsələdə gənc nəsli doğru istiqamətə yönəltmək mühüm əhəmiyyət kəsb edir. Çünki informasiya bolluğu şəraitində nəyin doğru, nəyin yanlış olduğunu və milli dəyərlərimizə nələrin zərər verdiyini hər kəs anlaya bilmir. Bax belə, izlədik və izləyərkən də belə-belə deyirdiniz, başınızı yerləyirdiniz. Elədir, sonuncu məqamlarında. Bəli. Ora toxunacaq, ayrıca olaraq. İlk olaraq mən birinci sualla müraciət edəcəm, təbii ki, sizə. Avropa inteqrasiya, ümumiyyətcə, bizə lazımdırmı, bizə nə verir? Buyurun, zəhmət olmasın. İlk öncə bütün tamaşaçıları salamlayıram. Minnətdaram ki, bizi bu cür maraqlı, gözəl verilişə dəvət etmişsiniz. Çox sağ olun. Ən mənim üçün maraqlı olan hissə odur ki, biz region gənclərimizlə görüşürük. Avropaya inteqrasiya bizə lazımdırmı sualını cavablandırmaq üçün biz birinci ümumiyyətlə Avropanın özünə baxmalıyıq. Avropa nədir? Avropaya biz coğrafi bir məkan kimi baxırıqmı, yoxsa bir ideya, ideologiya kimi baxırıqmı? Bunlar biraz fərqlidir. Əslində, klassik Avropa fəlsəfəsini oxuyanda, ümumiyyətlə, Qərb fəlsəfəsini oxuyanda görürsən ki, Avropa dəyəri
və Avropanın bərabərliyi çox dərin klassik dövrlərə gedir çıxır. Əslində bugün Azərbaycana Avropaya inteqrasiyona görə lazımdır ki, bu daha intellektual bir məkana inteqrasiya deməkdir. Bu müasir texnologiyaya inteqrasiya deməkdir. Bu qlobalaşan dünyaya daha qısa bir dəhliz deməkdir. Bu yüksək təhsil deməkdir. Məsələ burasındadır ki, biz Avropaya inteqrasiyanı dar və yaxud da yalnız sağ tərəfdən və yaxud da yalnız sol tərəfdən baxacaqsa, onda biraz uduzmuş olacaq. Avrointeqrasiya mütləqdir ki, geniş baxaq. Kitabı oxuyan zaman yalnız onun belə deyək də səhifələrini ötmək üçün oxuyursansa, əldə etdiyin bir giriş, bir də sonluq olacaq. Amma ona yuxarıdan oxuyursansa, kitaba ümumi görünüşdən panorama olaraq baxıb oxuyursansa, onda sən o kitabı həzm eləmiş olacaqsan. Avrointeqrasiyada mütləq bu cür yanaşmaq lazımdır. Əlbəttə ki, bayaq sujet əslində çox maraqlıydı və sujetdə mənfi hissələrə toxunuldu. Bundan da danışmaq olar. Amma baxır, sən cəmiyyətdə gedən prosesi necə qəbul edirsən. Mən həmişə bunu söylürəm ki, və Mahatma Gandhinin sözünü çox bəyənirəm ki, əgər dünyanı dəyişmək istəyirsənsə, birinci özündən başlamalısan. Bəli. İstənilən məsələdə bu cür yanaşma lazımdır. Biz Avropa inteqrasiya prosesindəyiksə, bunu istəyiriksə və yaxud da bəlkə də yolun artıq yarısından çoxunu keçmişiksə, burada mənfini də özümüzə baxıb müsbət və yaxud da mənfi kimi dəyərləndirməli. Yəni, belə deyirsiniz ki, ilk olaraq özümüzdə mütləq, axtaraq mütləq. Mənfiləri, müsbətləri daha sonra. Və biz necə, biz fərdi olaraq, əgər cəmiyyətimiz bugün avrointeqrasiya yolunu seçirsə, sən fərdi olaraq buna yanaşman necədir və fərdi olaraq sən o sücgəzdən necə keçəcəksən? Aydınlıq. Bu çox vacib məqamdır. Aydınlıq. Toxunacaq, mən növbəti sualla müraciət eləyəcəm Lalə xanıma. Lalə xanım, niyə Avropaya inteqrasiya məhz şərqə deyil? Mən elə bu məqamda Nərgiz xanımın sözləri ilə razılaşacağam. Çünki əslində yüksək təhsil bu günləri gənclərimiz üçün irəli getmək üçün, gələcəkdə özünü doğrultmaq üçün mütləq təhsil vacib bir məqamdır. Biz bilirik ki, Avropa təhsili də güclü təhsildir. Bu baxımdan yəni gənclər üçün daha yararlıdır Avropaya. Bir nüansa toxunacağım, çox üzr istəyirəm. Nərgiz xanım bayaq qeyd elədi ki, Avropa yəni qədim təhsildir, belə çıxdı, kökləri qədimə gedib çıxıb. Amma gəlin belə danışaq. İdeologiyanı. Bütün dünyaya, istər elm olsun, istər tibb tərəfdə olsun, istər şərqdən yayılmayıb hər şey. Daha dərin köklər şərqdə deyilmi? Buyurun. Təbii ki, ümumiyyətlə, tarixə geçsək, əlbəttə ki, hər şeyin, hətta qadına belə ilk dəfə seçmə hüququ şərqdən gəlir. Azərbaycanda olub. Bəli, Azərbaycanda olur, olubdur. Sadəcə olaraq məqam bundan ibarətdir ki, bu prosesi, ümumiyyətlə inkişaf prosesini Avropa daha tez keçib. Məhz nə üçün Azərbaycan gəncinə nə üçün lazımdır Avropa inteqrasiya eləmək? Çünki biz uzun bir müddət Sovet əsarəti altında yaşamışıq. Müəyyən məqamlarda ola bilər Təbii ki, bu o demək deyil ki, bizim millətimiz geridə qalıb, ya nəsə, bu belə algılanmır. Sadəcə olaraq, Avropa daha tez inkişaf edibdir. Yəni, bu proseslər artıq... Yəni, şərqdən aldığı mədəniyyəti, belə desək, daha doğru olmazmı? Daha tez inkişaf elətdirib. Bəli. İndi özümüzə qaytarır. İndi özümüzə qaytarır. Belə deyə bilərikmi biz? Deyə bilərik, əslində təbii ki, özümüzə qaytarırlar. Amma ki... Biz niyə demirik ki, bu bizdə var? Yox, biz... Avropaya niyə demirik ki, bu məndə var? Elə məsələ də bundan ibarətdir ki, əgər mən indi təhsilə toxundum, elə o prizmadan yanaşım, əgər bir gənc gedib təhsilini Avropada davam elətdirirsə, o öz gördüyü işlərlə, o öz xalqını, öz cəmiyyətini, ümumiyyətlə öz tarixini, yəni o Avropalıya sübut eləyə bilər. Bəli, bu nüansa gəlib çıxmaq istəyirdim. Yəni, biz Avropa inteqrasiya deyəndə bir tərəfdən də bunu nəzərdə tuturuq. Yəni, özümüzü tanıdaq. Mən onlar bir müdaxilə etmiş kimi hesab olunmasın. İlk öncə, yəni, Azərbaycan Gənclərinin Avropa İnteqrasiyası Təşkilatını belə deyək də, təmsil edən...
Bəli, Agat. Agatı təmsil edən şəxs kimi mütləq bunu vurğulamalıyam ki, bizim özümüzün təşkilatın əsas ana xətti, belə deyək, Azərbaycan milli mənəvi dəyərlərini qorumaq şərti ilə Avropa inteqrasiyadır. Yəni, bu bizim ana xəttimiz, bu bizim məqsədimizdir. Aydın. Biz özümüzü Avropaya, biz... Olduğumuz kimi. Deyək ki, bizdə bunlar var. Öz dəyərlərimizdən. Yəni, Avropadan belə deyək də... Çox üzr istəyirəm. Geyim tərzini, amma bəlkə də geyim tərzini götürüb Avropada bilirsən, belə üzr istəyirəm ifadəmə görə. Belə cins geyinmək, şalvar geyinmək dəbdədir. Mən Avropada belə demədə mütləq eləməliyəm. Yəni ki, Avropa inteqrasiya dedikdə əslində Avropalaşmaq demək deyil bu. İnteqrasiya, yəni... Ora getdikdə, məsəl üçün, getməyə, yəni biz əgər Avrointeqrasiyanı seçmişiksə, demək ki, biz özümüzü onlara tanıtmalıyıq, özümüz olmalıyıq, özümüzü yaxşı tanımalıyıq ki, onlar da bizi tanısınlar. Mən istəyirəm bir sualla Cavidə müraciət edəyəm. Cavid, ümumiyyətcə, Avropa inteqrasiya, dini dəyərlər necə, yəni... Mane olmuş, dini dəyərlər itmir ki burada. Bismillahirrahmanirrahim. Əvvəlcə təşəkkürümü bilirəm, dəvət üçün təşəkkürümü bildirirəm. Həmçinin qonaqlarınızı, televiziya tamaşaçılarını salamlayırıq. Bilirsiniz, İslam dini sonuncu dindir. İslam dinindən qabaq peyğəmbərlər də olub və İslam peyğəmbəri sonuncu peyğəmbərdir. Və İslam peyğəmbəri ümumbəşəri bir peyğəmbərdir. Əgər bu din ümumbəşəri bir dindirsə, bu kitab ümumi bir kitabdırsa, hər tərəfindən əlaqəni tənzimləməlidir. İnteqrasiya, yəni əlaqələrin gücləndirilməsi və münasibətlərin, belə deyilir, isti münasibətləri qurmaqdır. Amma inteqrasiya kiminsə müstəmləkəçiliyini qəbul eləmək deyil. Yəni, biz Avropa ilə əlaqələri yarada bilərik, qura bilərik və həmçinin öz milli kimliyimizi, bəyək qeyd elədiniz, milli dəyərlərimizi də çatdıra bilərik. Amma biz Avropanın əsarətinə, ideologiyamızın, təfəkkürümüzün o ideologiyanın əsirliyinə çevrilməsinə qarşı çıxmalıyıq. Aydındır. İnteqrasiya eləyərkən bizim dini dəyərlərimiz itirmi? Bəzi hallarda itir. Biz bunu həm toy mərasimlərimizdə, həm gündəlik yaşam tərzimizdə, cəmiyyətimizdə, küçədə, parkda, məktəblərimizdə hətta, yəni hər cəhətdən iş yerlərimizdə müəyyən olan məsələlərə biz diqqət yetirdikdə bəzi məsələlərin itdiyini görürük. Aydındır, bəzi məsələlərdir. Aytoria, buyurun. Mən Avropaya təhsilin tərəfdarıyam sadəcə. Burada təhsilini yekunlaşdırıb, təcrübə üçün gedilməyin tərəfdarıyam. Mən az yaşlı uşaqların, məktəblilərin gedib o yad təhsillərə tez düşürlər. Onlar nəyin yaxşı, nəyin pis olmağını bilmirlər. Elə ailələrə gedib düşürlər ki, yəni açıq demək lazım. Birbaşa işləyən insanlar var bu sahədə, elədir? Azərbaycan Gənclərin Avropaya İnteqrasiya Təşkilatı. Siz bu yolda, hanım dediyi kimi, hansı işləri görürsünüz? Yəni, təsirlərdən qorunur mu gənclərimiz? Əslində, bilirsiniz necədir? Ümumiyyətlə, vətəndaş cəmiyyətinin funksiyası var. Vətəndaş cəmiyyəti məhz cəmiyyətdə görünən müəyyən problemləri aradan qaldırmaq üçün öncəliyir problemləri, belə deyək. Bəli, Avrointeqrasiyada bu problem kimi görsənir ki, Azərbaycanlı gəncinin Avropada gedib təhsil alarkən və yaxud da yaşayarkən və s. oradan gələn bəzi təsirlər onun özünün mənəvi varlığına güc gələ bilər. Amma bilirsiniz necədir? Biz daha çox intellektin, savadın üzərində dayanmalıyıq. O Azərbaycan gənci burada götürək elə məktəb vaxtı, lazımı təhsilini ala biləcəksə, intellekti yiyələnə biləcəksə, universitet təhsilinin Avropada götürülməsindən danışırıqsa, o zərərlər ona tam toxunmayacaq. Bugün müstəqillik biz və müstəqillik dönəmimiz, müasir müstəqillik dönəmimiz bir az qısa olduğuna görə hələ proses bizim üçün bir az yad görsənir. Amma sabah, mən hətta buna əminəm və mübaliğə kimi görsənməsin ki, sabah hətta Azərbaycan modeli yarana bilər. Çünki bu indiki proses elə gedir ki, mən çox inanıram ki, gələcəkdə hətta Azərbaycan modeli belə yarana bilər. Çünki bugün biz özümüz təşkilat olaraq Azərbaycan gənclər modelinin üzərində daha çox fəaliyyət göstərik və biz Avropa təşkilatları ilə işləyirik, institutları ilə işləyirik və bizə deyəndə ki, sizin əsas məqsədiniz falan düzdür, Avropaya inteqrasiyadan danışırıq.
çalışırıq, Avropanın özünün vacibliyini vurguluyuruq. Amma Azərbaycan gənclər modelini mütləq söylüyoruz. Bugün əslində Azərbaycan gənclər, gənclik modeli deməyin bizim ixtiyarımız çatır. Amma digər inteqrasiya məkanı kimi, modeli kimi, ideyası kimi belə deyək, digər götürüləcək bir yer varmı? Bəli, Şərq dünya mədəniyyətinin beşiyidir. Bu danılmazdır. Bunu nəinki Avropa, bunu heç bir digər coğrafi məkan bunu dana bilməz, inkar edə bilməz. Azərbaycan yetəri qədər yüksək səviyyədə Avropada təmsil olunur. Buna şübhə eləmir, bu belədir, bu faktdır. Çünki görülən işlər bunu deməyə əsas verir. İstər dövlət səviyyəsində, istər ayrı qurumlar tərəfindən. Biz dəfələrlə hər gün bunun şahidi oluruq. Keçirilən tədbirlər Azərbaycançılığın təbliğ olunması, Azərbaycanın tanıdılması. Bu görülür. Bəs biz oradan Avropanın yaxşı dəyərlərini, yaxşı nələrinsə götürə bilirikmi? Auditoriya, sözünüz var, fikriniz varsa buyurun. İlk öncə salamlayıram bizim qonaqları. Mənə elə gəlir ki, bu problemi, yəni biz Avropadan nə götürürük və yaxud hansı mənfini götürürük və yaxud hansı belə deyək müsbəti götürürük? Bunlar hamısı bizim yerlərdə, yəni o uşaq yaşlarından, kiçik yaşlarından həmin o belə deyək, vətəndaşlarımızı təbliğat işindən asıldı. Yəni deyir, insan fərd kimi doğulur, şəxsiyyət kimi formalaşır. Onu formalaşdıran isə cəmiyyətdir. Əgər doğrudan da, bugün bayaq xanım dedi, qeyd elədi ki, əgər o yetkin bir insan kimi formalaşıbdırsa, yəni orta, hələ mən deyərdim uşaq bağçasından belə. Uşaq bağçasında, orta təhsildə, yəni ailədə bu əgər doğrudan da düzgün tərbiyə alıbdırsa, ona Avropa mədəniyyəti, Avropa təhsili, ümumiyyətlə Avropada gördükləri heç bir mənfi xüsusiyyət gətirməyəcək və xələl gətirməyəcək. Amma mən sizə bir şey deyim, doğrudan da bugün belə bir şey də var. Mən xanımla da razılaşıram. Niyə razılaşıram? Azərbaycanlı tələbələr var, həm Avropada, həm Amerikada təhsil alıb gəliblər və danışdıranda baxırsan ki, tamam, bunların ümumiyyətlə fikirləri dəyişir. Nə mənada? Yaxşı? Yəni necə dəyişir? Bunlar Azərbaycanda budur, Azərbaycanda odur, Azərbaycanda bu mənfi cəhətlər var, Azərbaycanlılarda bu xüsusiyyətlər var. Hətta bunu deyirlər başqa ölkələrin vətəndaşlarının yanında, yəni nümayəndələrin yanında. Onlar hələ dərk eləmirlər ki, Azərbaycan haqqında o hansısa bir fikir deyəndə onun özü də Azərbaycanlı. Nə olsun ki, bu gün o gedib xaricdə təhsil alır. Bəlkə mənfini o mənanın deyir ki, bunu götürmək lazımdır, aradan qaldırmaq lazımdır. Yox, bir var qaldırmaq lazımdır. Biz onu gəlin belə deyək də, biz onu başqa millətlərin nümayəndələrinə müzakirə etməyək. Biz onu öz aramızda müzakirə edək. Məni düz başa düşün. Və sən özün Azərbaycanlı ola bilərsən, sən özün xaricdə təhsil ala bilərsən, amma təhsil almışsan, öyrəndiyin və biliklərin, elmin hər birini əgər Azərbaycanda da sən o belə deyək, mənfi xüsusiyyətləri görürsənsə, bunu yalnız öz millətimizlə həll etmək lazımdır. Xanım ona görə qeyd edir ki, gedirlər, götürürlər, gəlirlər. Yəni bu gün onu düşünmək lazımdır ki, biz bir Azərbaycanlıyıq. Əgər təhsil bu gün Avropada yüksəkdirsə, biz Avropada təhsilimizi almalıyıq. Biz Avropaya gedərkən öz milli mənəvi dəyərlərimizi heç vaxt yaddan çıxartmamalıyıq. Mən özüm bir şey də qeyd eləmək istəyirəm ki, valla bizdə elə dəyərlər var ki, heç Avropada yoxdur. Bizdə elə adətlər var ki, mən sizi inandırıram, heç Avropa yatsa yuxusuna da girməz ki, bizdə belə. Məsəl üçün, bəlkə bir ikisini sadalayaq. Mən bir dənə elementar bir şey deyəcəm. Son vaxtlar. Belə deyək də, bu nəqliyyat vasitələrindən istifadə edirik. Metrodan, avtobusdan və yaxud nədənsə. Mən çox pis tendensiya görmüşəm, mən bizim Bakıda ən çox görürəm mən bunu. Aha. Ümumiyyətlə, yaşlı adam gəlir, durmurlar. Biri qulağına naushnik taxıb, oturubdur. Hə. Yaşlı adam girdi, bizdə adətən biz belə görmüşük. Bizdən yaşlı nəsil xanımlar... Demək Avropada bu olur. Xeyr, olmur. Bizim sorğumuz var. Sorğumuz hazırdırsa... Hazırdır. Biz onu izləyək. Soru keçirilibdi. Sonra yenidən söhbətimiz davam edəcəyik. Yəqin ki, ürəyi dolan insanlar var burada. Və biz yenə qayıdacağıq o məsələyə. Bu nəqliyyatda yer verən məsələsi. Bu, əslində cavabı mən bilirəm, istəyirəm siz səsləndirəsiniz. İzləyək sorğunu. Müasir elmi texnologiyayı idarə etmək üçün yaxşı mütəxəssislər hazırlamaq, sənətkarlar hazırlamaq, bu bizə lazımdır. Bizə lazımdır ki, biz Avropanın başqa ənənələrini, əxlaqi ənənələrini gətirir. Onların əxlaqi ənənələri çox aşağıdır. Onlarda 200 il bundan qabağa ailə dağılıbdır, ailə yoxdur orada, ailə qurumu. Hansısa təhsilin əsasında
Avropanı deməli bizə o əxlaqi dəyərlərini bizə gətirmək istəyir. Olan bizə əxlaqi dəyəri lazım deyil. Bizim dəyərlərimiz onlardan zəngindir. Mənəvi cəhətlərdən də biz üçün yəni şey olardı. Bəzi gedib görən cavanlar gəlib yerdə qalan cavanları da pozur. Ona görə meyilli biraz var. Amma qarşı alınmaq alınsa yaxşıdır. Danışığımız da dəyişibdir. Dəyərlərimiz də dəyişibdir. Yaşayışımız da dəyişibdir. Hamısı dəyişibdir. Ona görə də biz öz millətimizi, öz dəyərlərimizi qorumalıyıq. Hər gün ölkəmizdə texnika gör nə qədər inkişaf edir, insanların mədən səviyyəsi nə qədər yüksəlir əvvəlki illərə baxanda. Hər gün dünən bugünkünə baxanda nə qədər geyirik sayırıq özümüzü. Avropa nəyimizə lazımdır? Özümüzü qorumalıyıq, xalqımızı, millətimizi, adət-ənənəmizi qorumalıyıq. Avropaya gedən sonra özümüzü tapdalıyıq, yaddan çıxırıq. Mən özüm də çaşdım qaldım, açığın deyim. Yəni, hətta bir gülüş də doğurdu aramızda. Başqa cür başlayırlar, başqa cür bitirirlər fikirləri. Çox maraqlı bir fikir söylədik. Gedir, kim nəvrəni gətirir, gəlir bura. Yəni, hansı məna nə dedi o bir nəfər? Ki, lazım deyil bizə. Belə bir söz də işləndi ki, axı, nə lazımdır? Bəlkə, biraz danışaq, əxlaqi dəyərlərdən danışaq. Bəlkə, mən buna bir, yəni, hardasa onun sözünə... yəni, haqq qazandırırsınız? Haqq qazandırıram. Aha. Bizə geyparat lazım deyil. Bizə şalvarsız metroda aksiya lazım deyil. Biz bunları onsuz eləmirik. Niyə biz Avropadan dəyərlər deyən kimi hər kəs şalvarsız gəzməyi fikirləşir? Mənə o maraqlıdır. Yəni, başqa buyurun zəhmət olmasın. Avropa inteqrasiya və Avropa heç də dediyimiz dırnaqça aksiyalar demək deyil. Məsələ burasındadır ki, baxın, məsələn, Azərbaycan, bir Azərbaycanlının özünün milli mənəvi dəyərlərini, mən mentalitet demirəm. Mentalitet tamam başqa bir məsələdir. Yəni biz gənclərimizdə biraz çaşqınlıq yarana bilər. Əksinə, mentalitetin dəyişməsi, stereotiplərin aradan qalxması çox vacib nüansdır. Aa, mentalitet dəyişməsi vacibdir. Mütləq. Mane olur Avropa inteqrasiyada mentalitet bizə? Köklü. Köklü surətdə. Mentalitet hər bir milləti, cəmiyyəti geri salan məfhumdur. Aha. Amma və o mütləq dəyişməlidir. Mütləq. Amma mənəvi dəyər... Amma başını belə belədir ki, yəni, deyəsən razıdırlar. Mən belə... Buyurun, siz fikrinizi bitirin, sonra auditoriya hazırlaşın. Amma milli mənəvi dəyərlər isə mütləq şəkildə qorunmalıdır. Da. Bəli, bundan razıyam. Avropa bunu qoruya bilmədi. Belə bir məsələ var da, ümumiyyətlə deyim var psixologiyada ki, nə isə əldə etmək istəyirsənsə, mütləq nə isə də qurban verməlisən. Avropa əslində bu həmin dəyərlərini qurban verdi. İnkişafa, Avropa ideologiyasına qurban verdi. Amma Azərbaycan daha ağıllı çıxa bilər, inkişaf edə bilər. Avropanın bugün söylədiyimiz həmin o təhsil, texnika, kosmos, space və s. bu dəyərlərinə yiyələnə bilər, amma dəyərlərini qurban verməyə bilər. Daha ağıllı ola bilər Azərbaycan. Bunun üçün nə işlər görülür? Görülür mü işlər? Siz təşkilat olaraq bu işləri görürsünüz mü? Bəli. Biz təşkilat olaraq artıq 7 ildir bunun üzərində dayanmadan, siz durmadan çalışırıq. Siz təsdiq edə bilərsiniz ki, hətta Avropada gələn xanımlar Azərbaycanda geyim formalarını görürlər. Deyirlər ki, biz bu cür geyim formalarını heç geyinmirik. Çaşqınlıqdır. Məsələ burasındadır ki, səhvlər götürülür. Bilirsiniz necədir? Bu bir dövrdür. Parkdaki... Bu dövrü biz keçəcəyik. Bu normaldır əslində. Biz cəmiyyətdə baş verən bu proses çox normaldır. Amma vacibdir ki, bu prosesdə, bu bilirsiniz necədir? Gəncin, yəni bu keçəcək də, yəni açıq geyinir, ev yox. Bir açıq geyinir, sonra keçəcək, yəni bu necə? Yox, məsələ bilirsiniz, açıq geyinir. Baxın, görürsünüz, yenə də biz yox, açıq geyinir. Yox, mən sağ adını gətirmək istəyirəm sadəcə. Anlayıram sizi, amma cəmiyyətdə bu var. Avropa deyən kimi Cavidin söylədiyi aksiyalardır, açıq geyinməkdir və s. Axı, biz niyə təhsilin üstündə dayanmırıq? Bak, ora gəl, ora gəlmək lazımdır. Amma bu dəyərlər məsələsini mən birdən də mütləq vurğulamalıyam ki, yəni çox maraqlı sorğuydu. Sorğuda da əslində sakinlər düz söylədilər ki, bəli, biz o Avropa dəyərlərini bugün itiribdir. Yəni mən əxlaq dəyərlərindən danışıram. Əslində Avropa dəyərləri çox güclü dəyərlərdir. Əxlaq dəyərləri isə... Əxlaq dəyərləri olmayan yerdə nədənsə söhbət gedə bilərmi? Bilmirəm, bəlkə də gedə bilər. Bilirsiniz, baxın bir misal göstərəcəm. Əyani bir misal. Bir neçə il bundan öncə, 3-4 il bundan öncə Çexiyanın Praqa şəhərində elə alınmışdı ki, bizim sıx ünsiyyətimiz yarandı, Slovakiyalı bir xanımla. Məndən 10 yaş böyük bir xanım idi. Və inanın ki, mən sadəcə özümü evdəki kimi Azərbaycanda necəyəm elə aparırdım.
Və o xanım proyektin sonunda, layihənin sonunda xanım mənə yaxınlaşdı. Elə bir isti münasibət bildi və mənə dedi ki, Nərgiz, sizdə, sənin ölkəndə hamı sənin kimidir? Dedim, bizim üçün bu normaldır. Deyir, sizdə, yəni bu cür hörmət, bu cür o qədər belə təəccüblə qarşılamışdı ki bunu. Mən özüm təəccübləndim ki, axı bu qədər təəccüb nə var burada? Biz bunu təbliğ edirik, biz bunu aparmalıyıq Avropaya. Mehman müəllim. Əslində aparmalıyıq, özün kim olmaq lazımdır? Parklarda siz heç vaxt zibillik görmərsiniz. Yəni çeynəyib saqqızı yerə tullamazlar. Məsələn, bizdə var mı bu? İctimai indi onu deyirəm. İctimai yerlərdə siqaret çəkilməz, qadağandır, cərimə olunur və s. Biz amma Avropada nəyə götürür? Parklarımızı zibilləyirik, amma gənclərin qucaqlaşmağı parkda, böyüklərə qarşı, hətta keçənlərə əhəmiyyət verməməsi başqa şeylər demirəm. Yəni bunu götürürük. Yəni Avropa inteqrasiya lazımdır bu cəhətdən ki, onlardan təmizliyi götürək, onlardan elmi, texniki tərəqqini götürək. Amma onların bayağı bu şeylərini, yəni müasir İslam müasirliyin əleyhinə deyil, amma şərq təmiz daxı, yəni şərq ömrü boyu müasirliklər öz başınalıq səhv salınılmamalıdır. Gənclər Avropaya inteqrasiya deyib, yəni deyirlər ki, biz yəni müstəqilik, heç kəsin bizə qarışmağa haqqı yoxdur. O nəqliyyatda yer vermə məsələsi də bu cürdür, parklarda o cür hərəkətlər də bu cürdür və s. Bugün Azərbaycan dövləti Avropaya inteqrasiya yürütmüşdür. Bildiyiniz kimi 1992-ci ilin iyun ayında Azərbaycan ATƏT-in üzv olmuşdur. 2001-ci ilin yanvar ayında da Avropa Şurasının üzv olmuşdur. Və Azərbaycan Avropanın mənəvi dəyərləri götürməli və onu Azərbaycanda tətbiq eləməlidir. Amma burada çox gözəl çıxışlarda çox gözəl qeyd olundu ki, Azərbaycan xalqının adət-ənənələri qorunmalıdır. Biz Avropanı nəyə götürməliyik? Avropanın yüksək təhsilini, Avropanın yüksək texnologiyalarını, Avropanın dövlətçiliyi ənənələrini götürüb Azərbaycanda tətbiq eləməliyik. Amma mənəvi dəyərlərimizi, saflığımızı qorumalıyıq. Bir də mən bir etiraz kimi bildirim ki, Azərbaycandan Avropaya gedənlər Azərbaycan həqiqətlərini Avropada yaxşı təmsil eləmirlər. Bugün hamımıza yaxşı məlumdur ki, Azərbaycan ərazilərinin 20% işğal olunub. Azərbaycanda dövlətçilik ənənədən çox üzr istəyirəm. Çox üzr istəyirəm, danışdığınız dövlətçi ənənələrindən bugün Azərbaycanın 20% torpağı işğal altındadır. Yəni son dövrlərdə, əslində yalanda elə İrəvan şəhəri də bizimdir. Yəni çox şey tarixə gedib çıxsaq. Amma belə deyək, Avropa, dövlətçi ənənələri Avropada demokratiya, gözəl. Yəni Avropa bəs niyə susur? Bəli, bugün sözünüzə qüvvət ona görə verirəm ki, Avropa susur. Məsələn, Azərbaycan torpaqlarını kim işğal edib? Ermənistan. Avropa Şurasının üzvü həm Azərbaycandır, həm Ermənistandır. Bugün Ermənistana qarşı heç bir sanksiyalar tətbiq olunmur. Avropa Ermənistanı sanki bəsləyir. Mən din xadimi ilə o sardan razılaşdım ki, onların o pis adətlərini gətirib Azərbaycanda tətbiq eləmək olmaz. Çünki biz Azərbaycan milləti, yeganə millətdir ki, bizim mənəvi dəyərlərimiz dünyanın heç bir ölkəsində yoxdur. Bu yalnız Azəri türklərində var. Bizim Novruz bayramımız, bizim digər bayramlarımız ən gözəldir. Elə bir xalqıq ki biz, qonaq üçün hər şey eləməyimiz hazır bilmirik. Bu yetəri qədər təbliğ olunur. Bəli. Və biz Avropanın... Bunu deyək ki, Azərbaycanın bu dəyərləri yetəri qədər dünyada təbliğ olunur. Bizim həm də Avropada, bax, muğamımız çox sağ olsun, gözəl Avropada göstərilir. Novruz bayramımız və digər, biz öz mənəvi dəyərlərimizi, o gənclərimiz Avropaya gedən, Avropada göstərməli və göstərməli ki, bizim mənəvi dəyərlər hələ sizdən qabaq meydana gəlirdi. Şərqin İbn Sinası, Əl-Birunisi, Nizamisi, Füzulisi, Xəyyamı olanda Avropada mədəniyyət meydana gəlməmişdi. Avropalar mədəniyyəti biz şərqdən götürüblər. Bəli, indi son dövrədə məlum olub ki, hətta Kolumb Amerikanı kəşf edəndə Nəsrəddin Tusinin xəritəsindən istifadə edibdir Azərbaycan alimi. Yəni bizim mənəvi dəyərlər, bizim mədəniyyət, bizim elm, bizim incəsənət Avropadan çox yüksək olub. Buyurun. Yəni bu fikirlərlə bağlı nəsə deyəcəksinizmi? Nə oldu birdən, yəni belə oldu ki, hər şey bizdən idi, amma indi biz... Buyurun. Bugün təbii ki, Avropanın, nəinki biz Avropa inteqrasiya eləməliyik, eyni zamanda bizim də onlara göstərəcəyimiz nələrsə var. Təbii ki, əgər ümumiyyətlə, hər şey şərqdən gəlibsə, bugün onlar inkişaf elətdirə bilərsə, amma bugün Avropada olmayan bir şey var, ailə modeli. Hansı ki, onlar bizdən götürürlər bunu. Aha. Məsəl üçün, biz bir təşkilat olaraq, AQAD təşkilatı olaraq hər il beynəlxalq forumlar həyata keçiririk. 20-30 nəfər birdən yəni xarici vətəndaşlar
Azərbaycana gəlirlər. Onlar Azərbaycan milli mənəvi dəyərləri haqqında, Azərbaycan tarixi haqqında dolğun məlumat alırlar biz gənclərdən. Eyni zamanda onlar bizim necə ailəyə qarşı münasibətimizi, gənclərin böyüklərə qarşı olan münasibətini görürlər. Yəni onlar həqiqətən təəccüblənirlər və özləri də çox vaxt etiraf edirlər ki, yəni bu bizdə olmayan bir şeylərdir. Biz bunları sizdən götürməliyik. Çox xoşuma gəldi Nəriz xanım dedi o fikir ki, Azərbaycan gəncliyi modelini biz artıq demək olar ki, yaradılıb. Demək olar ki, artıq dünya Azərbaycan gəncliyini tanıyır. Yəni bizim təşkilat bunu təbliğ eləyir. Biz çox Avropanın üzərində dayanıb Avropa demirik hər zaman. Mən bir məsələni, əgər etiraz eləmirsinizsə, bir məsələyə toxunmaq istəyərdim. Çünki çox vacib idi, hörmətli tarixçimiz bu sanksiyalarla bağlı və Dağlıq Qarabağ münaqişəsi ilə bağlı fikrini söylədi. Bilirsiniz necədir? Bugünkü qloballaşan dünya və biz avrointeqrasiya yolundayıq və bu prosesdə ikili standartlar olacaq və s. Şəxsən bizim təşkilat, mənim özüm dəfələrlə bununla üzbəüz gəlmişik. Məsələn, beynəlxalq təşkilatı nümayəndəsidir, NATO-dur, Avropa Şurasıdır və s. İnsanın üzünə sadəcə sözü söylə. Gənc olaraq onlar görməlidir ki, Azərbaycan gəncliyi, Azərbaycanlı bunu anlayır. Bunu başa düşür. Amma bu o demək deyir ki, sən o prosesdən kənarda qalmalısan. Biz fikrimizi söylüyürük, biz birbaşa deyirik, biz bəyanatlar yazırıq. Biz bugün Azərbaycan sözün əsl mənasında əgər Amerikada yaşayan ermənilər Twitterdə məsələn çox aktivdirlərsə, Amerikanların özləri bunu söylürlər, inanın ki, artıq azərbaycanlılar onları vurub keçirlər, öptüblər artıq. Yəni, informasiya müharibəsində elə ermənilərin özü ilə belə. Biz deməli deyilik ki, Avropa, ikili standartlar, onlar bunu niyə eləyirlər? Biz bunun qarşısında nə edirik? Biz əgər öz intellektimizlə onların qarşısında dayana bilsək, sözümüzü deyə bilsək, onlar istər-istəməz bugün biraz sadəcə belə deyək də, dinləyə bilərlər. Amma sabah biləcəklər ki, bugün dinlirsənsə sabah əməl eləməlisən. Çünki Azərbaycan dünyaya daha çox lazım olan ölkələrdəndir. Buyurun, zəhmət olmasın. Azərbaycan müəllimlərinin üstü Babayeva Nigar. Bugün ümumiyyətcə Avropaya inteqrasiya ilə yanaşıb biz adaptasiyadan danışmalıq. Yəni, uyğunlaşmadan söhbət gedir. Təbii ki, mən çox razıyam bugün təhsildə gənclər xarici ölkələrdə, Avropa ölkələrində öz təhsillərini davam etdilər. Amma Avropaya Avropanın özünü deyil, öz mədəniyyətimizi lazım səviyyədə təbliğ eləmək lazımdır. Azərbaycan gəncini Avropada daha çox nələr cəlb eləyir sizcə? Azərbaycan gəncini Avropada sərbəstlik, açıq fikirlik və müxtəlif fikirlik əslində bu cəlb eləyir. Və sərhədlərin bir qədər açıq olması bu cəlb eləyir. Məsələn, biz Avropadan niyə onu da götürmək istəmirik ki, sərhədlərin olmaması inanın ki, insanların... Çünki Avropanın özündə, bunu vurgulayım ki, Avropanın özündə çoxlu sayda insanlar var ki, hansı ki Avropa Birliyini istəmir. Birbaşa olaraq Avropa Birliyinin əleyhinədirlər. Və mən o ölkələrdən danışıram ki, Almanya, Fransa kimi, hansı ki Avropa Birliyinin vaxtı ilə qurucularından olublar. Amma onlarla söhbət eləyəndə, sual verəndə ki, bəs bugün buna, xanımın söylədiyi kimi, niyə adaptasiya olunmuşsunuz siz? Onlar deyirlər ki, çünki bizim aramızda sərhəd yoxdur. Mən onu düşünürəm ki, vizasız istədiyim birlik ölkəsinə keçə bilərəm. Ona görə Avropa Birliyi bizə sərf eləyir. Yəni, bunlar hamısı çəkici nüanslardır Avropada. Amma Azərbaycan gənci üçün... Məsələn, çox olur ki, təhsil naminə Avropaya gedən gənclər, psixolog xanımın da söylədiyi kimi, gedir orada biraz aşırı sərbəstçiliyi hiss eləyir, duyur və lazımı, belə deyək də, o nəyi ki oradan əldə etmək istəyirdi, ondan biraz yolundan kənarlaşır. Amma yenə də hər bir məsələnin, hər bir problemin özəyində, mən bir mənalı şəkildə bunu həmişə söyləmişəm, yenə də söyləyəcəm, savad, bilik, intellekt deyanır. İnsan nə qədər buna yiyələnirsə, bir o qədər də o biləcək öz yolunu istənilən halda müəyyən mənada bu çaşmalar və yaxud da yolundan sapmalar olanda yenə də öz məcrasına qayıdacaqdır.
Ve Azerbaycan'ın özünde bu dəqiqə vətəndaş cəmiyyətinin get-gedə güclənməsi, burada bizim açdığımız problemler ki var, o suallar ki var, necə eləyək ki biz inteqrasiya eləyək, amma dəyərlərimiz qoruq və s. Bunların hamısının öhdəsindən gələ bilər. Sadəcə, düzdür, son 10 ildə Azərbaycanda vətəndaş cəmiyyəti çox inkişaf edir. Bu, bəli, həqiqətən də hiss olunur. Amma get-gedə bunun daha da artan tendensiyanın belə deyək də, inkişaf eləməsi danışdığımız problemləri kökündən həll eləyə bilər. Çünki gənclərimiz özləri vətəndaş cəmiyyətinin nümayəndəsi olurlar, təşkilatlara qoşulurlar, təşkilatlar isə mənfini söyləyəndə müsbəti aşılır, müsbəti söyləyəndə Bayaq vurğuladınız ki, daha çox bir qədər sərbəstliyə. Əslində bilmirəm, bu fikri mən söyləyəcəm. Əslində Azərbaycanda olan sərbəst fikirlik məncə Avropada yoxdur dərəcədə. Mən bu fikirlə yəqin ki razılaşacaqsınız. Azərbaycanda olan bilmirəm, mən bu mənim fikrimdir. Hər halda buyurun zəhmət olmasa. Mən üzr istəyirəm. Mən bir şey qeyd edeyim. Yəni sırf işlədiyim işdə, yəni sırf gənclərlə bağlı olduğu üçün mən özüm Yevlax Şəhər Gənclər və İdman İdarəsində baş məsləhətçi işləyirəm gənclər iş üzrə. Mən bir şey qeyd eləmək istəyirəm. Yəni bu gün Azərbaycanda gənclərin nə iləsə istədikləri, yəni söhbət burada gedir, yəni istər məşğuliyyəti olsun, istər digər məsələlər müdaxilələri olsun, heç bir məhdudiyyət qoyulmur. Bu gün mən indi bir şey qeyd eləyəcəm, yəqin ki xanım mənə dediyim fikri təsdiqləyəcək. Azərbaycanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının deyərdim ki 80%, bəlkə də hələ çox bu günlərim dövlət tərəfindən həm maddi dəstək görür, həm də elə belə deyək, hər tərəfi dəstək görür ki, onların fəaliyyəti doğrudan da yüksək səviyyədə olsun və həmin qeyri-hökumət təşkilatları bizdə vətəndaş cəmiyyətinin formalaşmasında yaxından iştirak eləsin. Mən bunu heç bir qeyri-hökumət təşkilatı məncə inkar edə bilməz. Bizim gənclər var ki, təhsil almağa gedirlər, hər şey özünkü, hər şey fərdi şəkildə yanaşırlar. Bax, bu gənclər doğrudan da nə bizə lazımdır, nə onların Avropadakı təhsili bizə lazımdır, ümumiyyətlə bizim cəmiyyət üçün lazımdırlar. Mən ona görə bayaq qeyd elədim ki, hər bir gənci biz belə deyək, lap kiçik yaşlarından formalaşdırmalıyıq. Bəli. Onları həm vətənpərvərlik mövzusunda açılamalıyıq. Tək fərdi mənfəət deyil, dövlətin, ölkənin, yəni vətənin mənafəyi üçün həmişə çalışan bir gənc kimi yetişdirməli. Onda bizə çox nə Avropanın, mən sizi inandıram, bizə nə Avropanın sırdığı bir şeylər aydınlıdır. Həmin gəncin beyninə girməyəcək. Sırdıqlar yəni deyəndə ki, biz özümüz götürməyək. Aydın, sırdığı deyəndə götürməyək ki, onları. Götürməyək də, yəni götürməyək, bəli, ağıllı şəkildə şey onda var. Başında təhsil durur. Bəyə xanım qeyd elədi. Təhsil durur, intellekt durur, bəli. Geyim, məsələn, geyimdən istəyirəm. Yəni əvvəlcə istəyirəm bir qədər də yenə ailə dəyərlərindən danışaq. Avropada olan ailə dəyərləri, Azərbaycanda olan ailə dəyərləri arasında yəni bir qədər fərqdən danışaq. Yəni Azərbaycana bax o dənələr ki gəlir Azərbaycana, bayaq qeyd elədiyiniz kimi tutalım bir qədər açıq-saçıqlıq, bir qədər başqa düşüncələr Azərbaycanda ailə dəyərlərinin itməsinə şərait yaradırmı? Bax bir qədər bundan danışaq. Avropada ailə institutu həyat tərzinə birbaşa təsir göstərirmi? Biz əlbəttə ki on yəni evlilik məsələlərində xüsusilə yəni çox uşağın olması və s. yəni daha çox meyllidirlər heyvanları saxlamağa, nəinki uşaq böyütməyə, onu boya başa. Avropada. Bəli. Aha. Elədir Nərgiz xanım. Həqiqət var sözündə. Biz yəni onu o məsələn iti deyək məsələn, bəziyəcəklər bir uşaq kimi ona bir görkəm verib onu qucaqlarında gəzdirəcəklər. Bizdə yoxdur elə bir şey indi. Bizdə indi yavaş-yavaş bizdə də gəlir. Onu demək aha istəyirəm. Amma heyvan sevmək pis yox, bir nüans deyil. Yox, İslam deyir ki, yəni hətta zülm elədiyiniz heyvanlara görə siz hesab verəcəksiniz. Aydın, ailə dəyərlərinə keçək. Təsir göstərir mi bizə oradan nələrsə gələn mənfi nələrsə? Qadına o qədər hüquq verdilər ki, mən demirəm, amma İslamın qadına verdiyi hüquqlar var ki, siz deyirsiniz ki, Şərq ilk dəfə qadına seçki hüququ verib, Quran-ı Kərimi oxusaz görərsiniz ki, 7-ci əsrdə İslam dini qadına azad seçim hüququ verib, Quranda ayə var. Qadın seçkidə iştirak eləyə bilər, qadın işləyə bilər, bizim qadın həkimlərinə ehtiyacımız var, qadın müəllimələrə ehtiyacımız var. Qadına yəni, dini dəyərlər məlum. Amma qadına o qədər hüquq verdilər ki, yəni hətta sabahki gün artıq qadın öz ərindən şikayət üçün zəhv vurub evə polis çağırdı. Bu artıq Azərbaycanın təşkil olunmamışdır. Bu
pisdir nə dəsə, yəni zülüm görürsə bir insan? Yox, təbii buyurun. Ki, əgər ümumiyyətlə bir yerdə şiddət varsa... Avropa şiddətə qarşıdır, belə deyək, yəni ailə dəyərlərində. Ailə dəyərlərində... Rahat şəkildə mən sənə yaşamaq istəmir, rahat şəkildə gedir. Rahat. Amma bizdə bir qədər bu qəribə səslənir. Valideynlərin də tərbiyəsindən çox şey asılıdır. Yəni əslində bu o demək deyil ki, yəni əgər ona görə bizdə ailə institutu var, ailə modeli Azərbaycan, ona görə ki, bizdə kör-köranə ya da ki, nəsə bir balaca bir problemdən qoyub ailəni çıxıb getmirlər. Təbii Avropa bunu bizdən götürməlidir. Amma o ki qaldı, əgər bir ailədə şiddət varsa, təbii ki qadının da haqqıdır ki, zəng vursun, şikayət eləsin, yəni nəsə bir şey. Amma bizim dəyərlərdə deyilir ki, girdinsə evə bir də çıxa bilməzsən bu evdən. Gülürsüz. Yəni dəyərdir mi yoxsa mentalitetdir? Bu sadəcə stereotipdir məncə. Belə. Yəni bu yaxşı deyil deyirsiz. Təbii ki. Qadın öz ərindən şikayət eləməyə əvəzinə onun böyükləri ilə, ağsaqqal, ağbircəklə bu məsələ ailə daxilində düzəldilə bilər. Girdin evə, burdan sənin meydin çıxır. Yox, o səhv əqidə, o mentalitetdə. O da düzgün deyil. Yəni ki, qadın insandır. Yəni, istismar olunmamalıdır o. Yəni, ya döyülməməlidir, ya təhqir olunmamalıdır. Mənlə razısınızmı ki, Nərgiz xanım, Lalə xanım, Mesut Auditoriya, son zamanlar boşanmaların sayı artıb. Yaxşı, bu Avropanın təsiri var mı burada? Çox ağır bir sualdır. Ağır sualdır? Bəli. Çünki bir həqiqətdir ki, reallıqdır ki, bəli var. İkinci bir məsələ ondan ibarətdir ki, burada artıq belə deyək də gənclərimizin bax o çaşqınlıq və tam anlamama dövrüdür. Əslində bu ondan qaynaqlanır. Çünki bəli, bugün gənclər Avropanı görür. Bugün gənclər artıq başa düşür ki, sən o evə getdinsə, oradan Avropada sənin... ayrılır hamı. Yox, baxın, mən indi ona... Rahat həyat yaşamaq üçün mütləq ayrılmaq lazımdır. Gözəl. Çünki gənclər bugün artıq başa düşür və görür ki, sən sənə rahat olan həyatı yaşamalısan və həmin o mentalitet ki, o evə getdinsə, oradan yalnız sən meydin çıxmalıdır və bu demək deyil ki, Cavid, sən gedib polisə şikayət eləməlisən. Qətiyyən, mən özüm şəxsən bunun əleyhinə olan insanlardanam. Amma yəni gənc bugün bunu görür ki, sən rahat ürəyin istəyən həyatı yaşamağa layiqsən. Digər bir tərəfdən isə həmin o stereotiplər, mentalitet məsələləri, cəmiyyətin təpkisi və s. bu iki məsələnin ortağında olanda və bizdə belə bir nüans var da, biz cəmiyyət içində birik. Öz daxilimizdə biri, ailədə biri. Yəni bizdə biraz səmimiyyət elə də güclü deyil. Biz ailənin özündə belə biraz çox məsələlər var ki, biz Avropada bizim səmimiyyətimizə daha çox. Deməli, Avropada ümumiyyətlə səmimiyyət yoxdur belə çıxır. Bizdə belədirsə. Əksinə, bizdə elə nüanslar var ki, insanlar özlərini çox vaxt gizlədirlər. Aha. Və bu olduğu kimi görünmür. Kompleks deyək də biraz. Və bu ailədə özünü göstərəndə artıq tərəflər arasında münaqişələr böyüyür və Avropadan gələn o məsələ çıxır ki, sən ürəyin istəyən həyatı yaşamağa layiqsən, onda artıq boşanma məsələləri çıxır. Amma insanlar özləri kimi olanda artıq ailəni qurana qədər o bir-birlərini daha yaxın tanıyacaqlar və burada mentalitet məsələləri ortaya çıxmayacaq. Anan məcbur elədi, atan məcbur elədi, ürəyin istəməyənlərlə ailə qurdun və s. Və sonra da, bilirsiniz, burada məsələlər o qədər qarışır ki, bugün mentalitet bir tərəfdən, stereotip bir tərəfdən, dəyər bir tərəfdən, müasirlik bir tərəfdən, avrointeqrasiya bir tərəfdən və nəticədə gördüyünüz kimi boşanmaların sayı. İndi gəl baş çıxar burdan. Boşanmaların sayı artır. Mən biraz buna pozitiv yanaşmaq istəyirəm. Boşanmalara yoxsa ümumiyyətcə? Yox, boşanmalar, bilirsiniz, buna pozitiv münasibət odur ki, bu və elə bayaq da adını çəkdiyi kimi xanım Əlbəy Hüseynzadənin özündə belə oxuyanda bu hissələrə rast gəlinir. Cəmiyyət, bizim kimi cəmiyyətlər hansı ki müəyyən bir etapdan çıxıb digər bir dönəmə keçmək istəyir və inanın ki uğurludur. Uğurludur. Biz Avropadan da çox uğurluyuz, çünki Avropanın itirdiyi dəyərləri bugün biz hələ itirməmişik. ...91-ci ildən bu yana qədər, bu qısa, elə də böyük zaman kəsik deyil, bu qədər inkişaf bu göz qabağındadır. Bu qədər, bəli. Doğrudan da, hər bir sahədə, bu öz yerində. Bizim bu söhbətimiz də odur ki, yəni gəlin bir qədər də, belə deyək də, aydınlaşdıraq ki, axı, o xırda problemlər ki, onları aradan qaldırmaq üçün, Avropa inteqrasiya, yəni inteqrasiya edirik.
neleri götürək, neleri götürməyək. Bax, məqsəd budur, bundan gedir söhbət. Yəni biz əksin, əks deyirik. Mən əksinə inteqrasiyanın, belə deyək, dəstəkləyirəm ki, bəli, gözəl neler varsa götürək. Bunu 3-4... Cavid, bayaq vurğuladı, çox üzr istəyirəm ki, o mənfi nüanslara toxundu. Ki, məsəl üçün, parklarda belə... hətta qucaqlaşma günü də var Cavid, ona görə narahat olma. Yəni başqa şeylər demədim, qucaqlaşırlar. Mən istə örtülür. Yəni təbii ki, bir çox nüanslara toxundun. Bunları özümüzdən asıldı onları qəbul eləməmək. Bunun üçün də yetəri qədər biz özümüzə hakim olmalıyıq. Bu gün Avropanı nə ilə heyrətləndirə bilərik? Gəlin bu barədə də bir düşünək. Məylə gəl, biz bəzi məsələlərdə elə heyrətləndiririk onları. Öncə qeyd elədik, şərq ailələrinin uzun ömürlüyü. Əgər belə olmasaydı, onlar bu dəqiqə şərq ailələrinin uzun ömürlüyünü tədqiq eləyirlər. Və onlar üçün çox maraqlıdır. Digər məsələ, məsələn bizdə xeyriyyəçilik, bilirsiniz ki, yəni iman baxımından yanaşsaq məsələyə. Çox vaxt, yəni biz xeyriyyəçi qaldıq. Hacı Zeynal Abidin Tağıyevdən bu yana bizdə xeyriyyəçilik var. İndinin özündə məsələn biz televiziya kanallarında görürük ki, bir adamın problemi çıxanda yüzlərlə, minlərlə ora məktublar gəlir. Hə, biz həmişə. Avropada böyük, kiçik, qadın, kişi, alim, tələbə, vəzifəli, vəzifəsiz, biraz bu bölgələrdən kənardalar. Yəni, onların arasında olanda da bu hiss olunur. Onlar doğrudan da insan faktoru əsas önə çəkirlər. Və bəlkə də ona görə biraz biz bugün şikayətlənirik ki, o dərəcədə bunu aradan qaldırıblar ki, indi Cavid şikayətlənir ki, qadınların hüququnu həddindən çox artırıblar. Amma bu artırma məsələsi deyil. Sadəcə olaraq, həqiqətən də qadın-kişi bölgüsündə çox o haqda heç düşünmürlər. Sadəcə insan kimi yanaşırlar. Bu tərəfdən hörmət məsələləri aradan qalxıb. Məsələn, son səfərlərin birində elə Bolonyada, İtaliyada mən deməli, ictimai nəqliyyatla gedən zaman bir qoca bir kişi avtobusda onun bagajı elə bir ki düşdü. Onun bagajı düşəndə mən durmadan əlbəttə ki onu olduğum yerdən o tərəfə keçib onu qaldırdım. Kişinin o dərəcədə təəccüblü baxışları var idi ki mənə. Yəni bu nə deməkdir? Bu niyə bunu eləyir? Bu hardan gəlir? Yəni çox təəccüblü baxışları var idi. Mən bunu anladım. Sadəcə dedim ki Azərbaycandan sizə salamlar. Yəni heç özü də bilmədi söhbət nədən gedir. Bilsiniz necə? Onlar artıq bu insan yaşlıdır, mən cavanam və yaxud da mən cavanam. Buna bölmürlər. O da insandır, mən də insanam. Fərqi nədir? O yorula bilirsə, mən də yorula bilirəm. Deməli, inteqrasiya demək deyil ki, sən milli dəyərlərini itirginəm. Bunu saxla özünüzü. Ay, sağ olun. Yəni, bunu da əksinə təbliğ edək. Bilsiniz necədir? Baxın, adi bir şey götürək. Bizim özümüzün gənclərimiz gedir Avropaya. Avropa institutlarında təbliğ olunurlar. Onlar gedən zaman biz həmişə belə ofisin, belə deyidi, ofisimizin qapısından onları yola salana qədər deyirik ki, unutma ki, azərbaycanlısan. Sən bu dəqiqə Fransaya fransız olmaq üçün getmirsən. Sən Fransaya bir azərbaycanlı dəyəri... Sizin müsahibələrinizdə bir də bir fikriniz də var ki, Avropa inteqrasiyanı avropalaşmaq kimi qəbul etsək. Nöqtələr. Ay, sağ olun. Yəni, əslində, etməsək. Belə demişsiniz, yəni, qəbul etməsək. Yəni, inteqrasiyada o demək deyil ki, mən mütləq şəkildə ya fransız olmalıyam, ya alman olmalıyam. Deməli, millət olaraq öz kökümü qorumalıyam, saxlamalıyam, kiməm, kimliyimi unutmadan yaxşı nələrsə götürməliyəm. Bilirsiniz, Mehman mənim, bizim gənclərimiz daha çox bundan zövq almağı bacarmalıdırlar. Sən ki, masa arxasında Avropa Birliyinə daxil olan ölkələrlə bərabər əyləşirsən və heç nə etmədən, çox səmimi şəkildə sadəcə azərbaycanlı kimi davranırsan. Bu artıq bizim uğurumuzdur. Bu çox gözəl və kənardan çox gözəl görsənir. Həmin o Avropa insanları tərəfindən çox gözəl görsənir və sənə artıq suallar gəlir. Sən heç bir siyasi məqama toxunmursan, heç ölkəvi tərifləmirsən, heç tarixdən, tarixi nadirdən və s.dən danışmırsan. Necə var olsan, amma artıq maraq yaranır. Sənin ölkəvə maraq yaranır. Bəzən olur ki, yəni bu fikir səslənir ki, avropalaşırıq, amma İtiririk, milli dəyərlər itiririk. Buyurun, zəhmət olmasın. Məncə, indi burada mən toxunmaq istəyirdim. Bu bizim biraz mənfimizdir. Niyə görə? Çünki bayaqdan burada söhbət gedir. Hamımız deyirik ki, bəli, elm şərqdən gəlib, mədəniyyət şərqdən gəlib. Ancaq biz bundan kifayətlənirik. Yəni, bu bizdən gəlib. Bu bizdən gəlib, amma Avropada inkişaf eləyib. Yəni, biz bunu özümüzə qaytarmalıyıq da. Bu, biraz kobud səslənəcək mənim bu fikrim. Yəni, istifadə eləyib, özümüzə yenidən qazandırmalıyıq bizim olanı.
gördüğümüz bizim bəzi adını söylemeyeceğim ama öz qonşularımıza bir nəzər yetirək ve qonşularımızın arasında elələri var ki bugün özünü biraz bu globallaşmadan, bu prosesdən kənar gördü. Dedi, xeyr, mən o prosesin bir hissəsi olmaq istəmirəm. Və nəticə bugün göz qabağındadır. Yəni özünü, öz kimliyini, öz identifikasiyanı qorumaq özünü bütün baş veren proseslerden izale eləmək demək deyil. Onun bir hissəsi olursan, ama identifikasiyanı saxlayırsan, yiyələnirsən və lazım gələndə onu digərlərinə çatdırırsan və qəbul etdirirsən. Auditoriya, fikirləriniz var, eşidək. Buyurun, mənim həmkarım. Bir şey nəzərə, yəni diqqətə çəkmək istəyirəm ki, bax deyirik ki, Avropaya gedəndə sərbəstləşirik. Aydın məsələdir ki, hər birimiz Avropaya üstanda istərsəməz onların belə deyək də geyimlərini artıq özümüzə götürürük. Aha. Onlar kimi geyinməyə çalışırıq, amma nədənsə bax Avropalar Azərbaycana gələndə onlar heç bizim olan məsələn geyimmi olsun, dilimizmi olsun, biz Türkiyə gedirik məsələn, xaricə gedirik, onların dilini tez götürürük, onların dilində danışırıq. Uşağdan tutmuş böyüyə qədər. Gəlin etiraf eləyək ki, hər biri xarici müğənniləri əzbər bilir. Hətta adını belə, mahnılarını belə. Amma nədənsə Avropalılar gələndə soruşsaq ki, etiraf eləyək ki, Azərbaycanda hansı müğənnini tanıyırsan və yaxud da Azərbaycanın xalq mahnısı. Onlar cavab verə biləcəkmi? Bu sualın cavabı var. Buyurun. Bu yenə də bizim özümüzə gəlir, sövkənir. Onu söyleyeyim ki, Avropanın bugün bizim bəyəndiyimiz geyimlərində çox böyük şərq nüansları var. Və hətta bizim bugün belə deyək də açıq-saçıq söylədiyimiz qiyimlərin özü şərqdən gəlir. Biz bir Hind qədim qiyimlərinə baxaq, biz bir ərəblərin milli qiyimlərinə baxaq. Yəni Avropanın söylədiyimiz ən üzdə olan məşhur butikləri şərqin özündən qaynaqlanıb. Yəni biraz nəzər yetirsək biz bunu hiss eləyəcəyik. Digər tərəfdən, xanım siz inanın ki biz əgər maraqlı giyim dünyaya tətbiq eləyib butiklər yarada bilsək, Avropa ondan bəhrələnəcək. Mən əminəm bunda. Çünki onlar əksinə buna hətta acdılar. Üzr istəyirəm. Amma bu cür ifadə eləmək məcburiyyətində olacağım fikrimi. Çünki məsələn, adi bir butamız üzərində bizim buta işarəsi olan bir yaylıqla gedirsən, heç nə yox, sadəcə yaylıqdır bir butayla. Artıq bütün Avropalılar səndən soruşmağa başlayır. Bu nə yaylıqdır belə, bunun üstündə nə, mən belə şey görməmişəm. Bunu götürüb çıxardıb verirsən məmnuniyyətlə, sonra da sosial şəbəkədə həmin onun şəklini görürsən. Niyə, yəni onlar ona açıqdılar. Niyə onu elə heyrətlə baxırlar? Çünki Azərbaycanın gənci bir çox artıq ora çatan kimi öz geyimini və Avropanın geyimini geyinir. Budur. Bəlkə budur mane olan. Yetərincə təmsil edə bilmirik, belə çıxırdı onda. Çünki gənclərimizdə Avropalaşmaq, Avropa inteqrasiya ilə fərqləndirə bilmək. Biz o dəqiqə düşünürük ki, mən getdimsə, mən fransızlar kimi giyinməliyəm. Amma biz necə də, hətta Avropanın... Meyil göstərir, yəni, meyil var, meyil var bizdə. Avropaya meyillik daha çoxdur. Bəs ona görə Avropalaşmağa. Ki, biz özümüzdən, öz kimliyimizdən zövq almağı bacarsaq, bu proses baş verməyəcək. Sən məmnuniyyətlə həmin yaylığı butayla taxacaqsan və o insandan o məmnuniyyətlə onu səndən götürmək istəyini hiss eləyəcəksən. Amma sən onların arasına çıxanda düşünəndə ki, yox, qoy mən bu yaylığımı kənara qoyum, bu Avropalılıq deyil, bunlarda belə deyil, əlbəttə ki, sən artıq kimliyi vitirmiş olursan. Əgər biz sırf Avrointeqrasiya prosesindən, bu cəmiyyətin, bir cəmiyyətin digər cəmiyyətə inteqrə olunmasından danışırıqsa, bu məsələlərdə yox, bu artıq bizim özümüzdən asılıdır. Bugün indi ərəb şeyxləri, yəni özür istəyirəm, yəni göbəyə açıq qadınları öz qabağında oynadırsa, bu demək deyil ki, şərqdən gəlib açıq-saçıqlıq. Yəni, siz bilirsiniz, biraz baxın, yenə də qarışdırırıq. O elə ifadə olunmadı ki, açıq-saçıqlıq şərqdən gəlib. Xanım giyim məsələsinə toxundu ki, biz o dəqiqə Avropalıların giyimini götürmək. Mən Avropalıların giyim, mən butik giyimlərindən danışıram ki, onların elə nüanslar var ki, hətta açıq da dedim ki, qədim Hind giyimlərinə, qədim Ərəb giyimlərinə baxanda, yəni mən əminəm ki, o Avropalı, o modeli düşünən zaman 100% ya Hind milli giyiminə baxıb, ya da ki Ərəb milli giyiminə baxıb. Mən əminəm, yəni onun ağlına, özünün ağlına gəlmir. Aydınlı. O yenə şərqdən qaynaqlanır və mən onu heç də mənfi mənada söyləmirəm.
Sadəcə yenə də deyirəm, hər bir məsələ insan intellektinin üstündə dayanır. Bu mövzunu müzakirə elədik. Biz ayrılmış vaxt ərzində artıq vaxtımız bitir, yekunlaşır. Belə deyək, nəticə ümumiyyətcə konkret olaraq mövzular var ki, nəticə gəlmək qeyri-mümkündür. Amma burada razılaşdıq ki, mənə belə gəlir ki, yəni yenə də təbii ki, hərə buradan öz üçün nələr lazımsa götürəcək, söhbət bundan gedir. Bu nəticə gəldi ki, Avropaya inteqrasiya lazımdır və yaxşı nələr varsa götürməliyik və özümüzdə olanları itirməmə şərti ilə heç zaman milli kimliyimizi ilk olaraq unutmayaq və sonra təbii ki, inteqrasiya mütləq şəkildə lazımdır. Görüşənə dək, hələlik.